Hər gün fərqli saç düzümləri yaratmaq üçün sizə sadəcə bir cihaz lazımdır. Remington AS1220. Bu cihazın 5 fərqli başlığı ilə buruqlar, dalğalar, düz və ya həcmli saçlar, bir sözlə müxtəlif üslublar yarada bilərsiniz. Remington styleri 1200 watt gücündə mühərri ilə təchiz edilmişdi. 3 temperatur və sürət rejimi saç tipiniz üçün ən uyğun dərəcəni seçməyinizə kömək edəcək. Soyuq hava funksiyası isə saçların uzun müddət formada qalmasını təmin edir və saçlarınızı hamar, parlaq göstərir. Remington sayəsində istənilən nəticəni evdə asanlıqla əldə edə bilərsiniz.